Yahudilərlə və Xristianlarla dostluq etmək olarmı? Bugün Maidə surəsinin 51-ci ayəsi barəsində danışacağım. Əvvəlcə gəlin görək, bu ayə nə üçün nazil oldu? Əksər təfsir alimləri qeyd ediblər ki, Bədr döyüşündən sonra Übadə ibn Samit Xəzrəci Peyğəmbərin yanına gəlib dedi, mənim Yahudilərdən müttəfiqlərim var, onlar say, çoxluq və qüdrət baxımından qüvvətlidirlər. İndi ki, bizi müharibə ilə hədələyirlər və müsəlmanlar qeyri-müsəlmanlardan ayrılıblar, mən onlarla dostluq və müttəfiqliyə görə bəraət edirəm. Mənim müttəfiqim ancaq Allah və onun Peyğəmbəridir. Abdullah ibn Übey isə dedi, amma mən yahudilərlə ittifaqdan bəraət etmirəm, çünki çətin hadisələrdən qorxuram və onlara ehtiyacım var. Peyğəmbər ona dedi, mən yahudilərlə müttəfiqlik barədə Übeydəyə görə narahat olduğum kimi sənə görə də narahatam. Yəni bu ittifaqın ağır nəticəsi var. Abdullah dedi, madam ki belədir, mən də bunu qəbul edib onlarla əlaqəmi kəsərəm. Beləcə, Maidə surəsinin bir neçə ayəsi nazil oldu və müsəlmanları yahudi və xristiyanlarla ittifaq etməkdən çəkindirdi. Mən bu ayələrdən bir barəsində, yəni Maidə 51 haqqında danışmaq istəyirəm. Ayədə deyilir, Yə əyyuhəl-ləzinə əmənu, lə tətəxizul yəhudə və nəsara əvliyə. Yəni, ey möminlər, yahudiləri və nəsraniləri özünüzə arxa dayaq və müttəfiq tutmayın. Yəni, Allaha iman bunu tələb edir ki, maddi maraqlarınız üçün onlarla həmkarlıq etməyin. Övliya sözü vəli sözünün cəmidir, vilayət sözündəndir. Mənası iki şeyin arasında fövqəladə yaxınlıq və bağlılıq deməkdir. Dostluq, müttəfiqlik, hamilik mənalarında işlənir. Bir məsələ də var. Həm bu ayənin nazil olma səbəbinə, həm də digər Quran ayələrinə nəzər salsaq görərik ki, burada məqsəd yahudilər və məsihilərlə iqtisadi və ictimai əlaqələr qurmaq deyil. Yəni, bunun heç bir problemi yoxdur. Hətta İslam xilafətinin tərkibində başqa din ardıcılları da yaşayırdılar və onlarla müsəlmanlar arasında normal münasibətlər vardı. Əksinə, məqsəd onlarla müttəfiqlik etməmək və düşmən qarşısında yaxın münasibət üzündən onlara sığınmamaqdır. Onları özünə başçı, rəhbər, himayədar tutmamaqdır. Digər maraqlı cəhət də odur ki, burada əhli kitaba arxalanmayın deyilməyib, yahudi və nəsranilər ifadəsindən istifadə edilib. Ola bilər ki, bu nəzərdə tutulsun ki, onlar səmavi kitablarına əməl etsəydilər, sizinlə yaxşı həmpeyman olardılar. Onların bir-birinə arxalanması səmavi kitablara əsasən deyil, siyasi məqsədlər, irqi, təsnifat və s. maraqlar üzündəndir. Beləliklə, qısa bir cümlə ilə bu qadağanın səbəbini açıqlayıb deyir. Bəğduhum əvliyəu bəğd. Yəni, o iki tayfadan hər biri, öz məsləkdaşının dostu və müttəfiqidir. Bir sözlə, onlar özlərinin və dostlarının mənafi və maraqlarını gözləyirlər. Sizin yox. وَمَنْ يَتَوَلَّهُمْ مِنْكُمْ فَإِنَّهُ مِنْهُمْ Yəni, buna görə də hansı biriniz onlarla yaxın dostluq əlaqəsi qursa, onunla əhd peyman bağlasa, ictimai və dini bölgü baxımından onlardan biri sayılacaq. اِنَّ اللّٰهَ لَا يَهْدِي الْقَوْمَ الظَّالِمِينَ Yəni, şübhə yoxdur ki, Allah özlərinə və müsəlman bacı qardaşlarına xəyanət edən, düşmənlərinə arxalanan bu cür zalimları doğru yola yönəltməz. Düzdür ki, deyirlər, dünyada gedən siyasi proseslər din çalarlı deyil, lakin bəzən əksini də görürük. 30 ilə yaxın torpağımız işğal altında qaldı. Çox təəssüf ki, Ermənistanın tərəfini saxlayan böyük dövlətlər oldu. Nəticədə biz haqq davamızda öz gücümüzü ortaya qoyduq və qələbə qazandıq. Yoxsa ki, bir 30 ildə bizə yad dövlətlər Ermənistana havadarlıq edəcəkdilər. Necə ki, hal-hazırda da edirlər. Bəli, müasir dünyada əlaqələrini yaxşı edəsən, amma bir daha da deyim ki, Allaha iman bunu vacib edir ki, yalnız özünə arxalanasın. Yad, yaddır. Bugün müştərək maraqlarınız ola bilər, lakin həssas dövrdə neyin ki, öz hesabını səndən çəkər, hətta əleyhinə də ola bilər. Lakin çox təəssüflər olsun ki, bugün kənar qüvvələrdən daha çox bəzi müsəlmanlar bir-birinə qənim kəsilir, bir-birini təkfir edir və bir-birinin əleyhinə tələlər qurur.